Salam, əziz Extra Güç kanalının izləyiciləri. Hər birinizi bizim kanalımızda xoş gördük deyirəm. Sizə uğurlar arzulayıram hər birinizə. İstərdim ki, bu günləri sizə çakralar haqqında, onların əhatə etdiyi orqanlarımız haqqında məlumat verim. Ümumiyyətlə çakra nədir? Nə olan şeydir? hansı orqanları əhatə eləyir? Baxın, bildiyiniz kimi hər bir insanın bədənində müxtəlif vəzlər var. Və eyni zamanda da hər bir insan bədənində limfa vəzləri deyən bir şeylər eşitmisiniz, onlar var. Əziz izləyicilərimiz, tibb elmindən də məlumdur ki, insan bədənində 3000-dən çox limfa düyünləri var. İndi biz keçək parapsixoloji aspektdə. İnsan bədənində 3 mindən çox meridian mərkəzi var. Yəni bizim hər bir vəzimiz bizim adenozin trifosfat turşumuzu qidalandırır. Adenozin trifosfat turşusu insan bədəninin əzələlərində olur, yəni əzələlərimiz hərəkət etdikcə olur. Və nə işi görür bu? Adenozin trifosfat turşusu bir növ təsəvvürün kimi maşındır, enerjini daşıyır insan bədənində. Və İşte əsas vəzimiz, yəni bizim o 7 çakra adlandırdığımız, amma əsas 7 vəz üzərində yerləşir. Həmin bu vəzlərin üzərində yerləşən bu çakralar və eyni zamanda həmin bu vəzlərimiz bizim adenozin trifosfat turşusunu keyfiyyətini artırır. Bədənimizi onunla belə deyək, qidalandırır. Yəni bədərimizdə adenozin trifosfat turşusunu artırır və bizim o enerji sahəmiz yaranır. Nədir? Çakra, birinci çakramız, kök çakrasıdır. Yəni mən bundan hamısını Azərbaycan dilində deyəcəm sizlərə. Kök çakrası kişilərdə prostat vəzinin üzərində, qadınlarda isə qadınlığın üzərində yerləşir. Sidik kisəsini, qadınlığı, prostatı, aşağı ətrafları əhatə eləyir. Və bəzən bizim xanımlarımız, yaxud da bəylərimiz bizə müraciət eləyirlər bizim mərkəzimizə, bizim ofisimizə, şimdilik parapsixologiya psixologiya, psixologiya mərkəzinə ki biz nə qədər müalicələr alsaq da, nə qədər e, dərman preparatları qəbul etsək da, həkimlər də, həkimlərdə olsaq da bizdə məsəl üçün sonsuzluqdan əziyyət çəkirik, övladımız olmur, yaxud da ki e, sperma faizi aşağı olur, qadınlarda progesteron aşağı olur, yaxud da qadınlıqda bəzi digər problemlər olur. Men menstruasiya dövründə problemlər olur, və sair və illə xır, yəni mən bunların hamısını bir-bir burada sadalamaq istəmirəm. Yəni indi bəzilərini dedim ki, sözünüz biləsiz burada ümumiqdən. Söhbət nədən gedir və bunları deyirlər, nə qədər dərman içsək də, həkimlərin qabında olsaq da heç bir təsir olmur. Səbəbi nədir? Çünki kök çakrasında, birinci çakrasının enerji balansı pozulur və həmen sadaladığımız bu orqanlarda Energetik olaraq qidalanma olmadığından fəaliyyət zəifləyir. Bundan sonra gəlir ikinci çakramız, göbək çakrası. Göbək dəliyindən 2 barmaq aşağıda yerləşir. Bu çakranı isə böyrəksüz vəzlər idarə edir, yəni böyrəksüz vəzlərin daşıdığı, verdiyi daha doğrusu, güc idarə eləyir. E Göbə çakrası hansı orqanlarımızı əhatə eləyir? Böyrək, böyrəklə süvəzi və bağırsaqlarımızı. Bir də görürsüz ki, bəzi insanlar olur, gəlir, e, öyrəklərində heç bir problem olmadığı halda böyrəklərinin ağrılıdığını deyir. Yoxdur ki, gedir həkimdən yoxlanır, analizlər verir. Böyrək tamamilə sağlam çıxır. Yoxdur, bağırsaq tamamilə sağlamdır, amma bu adamda bağırsaqlarında ağrılar olur. Bu adamda e, qəbizlik halları baş verir və adamda bir çox hallar baş verir. Bu da yenə yəni, enerji balansının pozulmasından ola bilər. Biz onun enerji balansını tənzimləyərək bədəndəki o fizioloji fizioloji e, sağlamlığını bərpa edirik. Bundan sonra mədə çakrası gəlir, üçüncü çakramız. Mədə çakrası nədir və harda yerləşir? Tam mədəyimizin üzərində yerləşir və mədə də, mədə çakrasında o üçüncü çakramızı da ee görürsüz bəylənan vəziləri say say gedirik. Mədəaltı vəzi. Burada adenozin trifosfat turşusu sinazəngilləşdirir. Mədə çakrası beş orqanı əhatə eləyir. Qaraciyarı, ödə, mədəni, mədəaltı vəzi və dalağı. Bəzən yenə ee görürsüz, pasiyent gəlir, yaxınlaşır, müraciət edir bizə, bizim ofisimizə ki e, həkimdə oldum, qaraciyarda heç bir problem yox, ödə heç bir problem yox, mədədə heç bir problem yox. Amma ki, ağrılarım olur, yemək yerəm öymə halları olur, başgicəllənməyər olur, qəbizliyi olur. Nəbilim və sarvə ilə xır. Yoxdur ki, həkimə gedir. Məsələn, qaraciyər piylənməsindən əziyyət çəkdiyini bilir. Ödə qatlaşmadan, ödə daşlaşmadan əziyyət çəkdiyini bilir. Mədədə gastritdən, xoradan, refluksdan və sarvə ilə xırdan Sonra mən də altı vəzində insulin hormonunun, insulinin çatışmazlığından, yaxud ki, bəzən də formasında deformasiya uğramaqdan şikayətlənir və bunlara səbəb yenə də enerji çatışmazlığından ola bilər. Bax, məraq ki, bu adam nə qədər dərman preparatları qəbul etsə də, həkimlərimizin yanında müalicələr alsa da, heç bir nəticə görmür və buna da səbəb həmen insanın Mədə çakrasındakı olan energetik pozulğunluqdan e, qaynaqlanır. Bundan sonra bizim 4-cü çakramız qəlb çakrası gəlir. Əziz izləyicilər, mən sizə belə bir məlumatı verim ki, qəlb çak çak çakrasında problem olan insanlar çox emosional olur. Onlar e, tez küsəyən olurlar, yaxud da ki, tez aqressivləşirlər, tez əsəbiləşirlər, yaxud tez inciyirlər, tez ağlayırlar, yəni emosional olurlar. Çünki eee dinimizdə də var ki Allah Taala deyir ki Quranda da yazır. Deyir məhsə şahdamarınızdan da yaxınam nəyə görə? Qalbimizdədir ona görə. Həm də biz din hipsfər adam bilirik ki bizim ruhumuz bizim qəlbimizdə yerləşir. Bəs yaxşı, qəlb çakrası hansı eee demək daha doğrusu qəlb çakrasını hansı vəzimiz qidalandırır? Onda timus vəzi qidalandırır. Elə tamamilə o da burdadır yerləşir. Demək, qəlb çakrası da əhatə eləyir sinəmizi, döş qəfəsini, yəni ondan sonra ürəyimizi və elə timus fəzinin üzərini. Bir də görürsüz, insan deyir ki, pasiyent deyir ki, gedirəm kardioloqa, ekho dolunuram, ekokq dolunuram, hətta MRT-yə də düşürəm, katetə də düşürəm. Damarlarda heç bir problem yoxdur, ürək tamamilə sapa sağlam, ancaq ürəyim ağrıyır. Nəfəsim çatmır, sıxılıram, eləbi ürəyimə sıxılır. Niyə? Enerji balansı pozulur və bu enerji balansı pozulduğundan urunda qidalanma düzgün getmir. Bu zaman qan sıxlıqiyəsi pozulur. Qan sıxlıqiyəsi pozulduğunda avtomatik olaraq ürəyin ritmi dəyişir. Ritm dəyişdiyində isə insanda sıxılma halları verir. Bundan sonra gəlir 5-ci çakra, boğa çakrası, qalxına bənzər vəzin üzərində yerləşir və o da elə qalxına bənzər vəz qidalandırılır ə boğaz çakrasında problem olan şəxslər asosial insanlar olur. Onlar başqa bir insanla münasibətə keçməkdə çətinlik çəkirlər, qorxurlar, kontaktda girmək istəmirlər hər hansısa bir şəxslə və eyni zamanda e, demək onların e, yəni 5-ci çakrada problem olan, yəni boğaz çakrasında problem olan şəxslər hansılardır? Həqiqətən ki, kimlərdə olur bu? E, daha doğrusu hansı orqanları əhatə eləyir? demə ağız boşluğunu, səs tellərini, qida borusunu və ağız yarlarınızı. Bəzən insanlar deyirlər ki, ö, məndə nəfəs alma problemləri olur, nəfəs tarlığı yaşayıram. Bu da baxır, gedir yoxlatdırır, qaraciyər normal işləyir, heç bir problem yox. Qardaşım o nəfəs ala bilmir. Bu necə olar? Çünki energetik pozulmuşdur, çakralarda qapanma olur, tıxanlıq olur. Bundan sonra gəlir 6-cı çakramız, 3-cü göz çakrası deyirlər, tam bu nahiyədə yerləşir. Bəsrət gözü də deyirlər bəzən, bəsrət gözü çakrası da deyirlər. Yəni təbii ki, bunların hit dilində və digər dillərdə adları fərqlidir, ancaq mən Azərbaycanca deyirəm sizə ki, siz Azərbaycanca daha yaxşı başa düşəsiz. Bu da epifiz vəzinin üzərində yerləşir. Epifiz vəzə tam burada yerləşir. Ə əziz izləyicilər, hər biriniz yəqin ki, evdə quz yemisiniz. Gözü görürsüz, göz kənardan, yuxarıdan, hər tərəfdən baxanda beyinə oxşayır. Onun tam ortasında birləşən yer, insanda da beynin iki yerdə birləşir və bu hissəyə düşür. Orada epifiz vəzi var. Epifiz vəzi qidalandırır bizim 6-cı çakramızı və hansı orqanları əhatə eləyir? Gözü, burun boşluğunu, üç çənəni və alnın ön hissəsini, beynin ön tərəfini əhatə eləyir. Və burda olan problemləri, burda olan e, xəstəlikləri biz həmən çakra növbəti etməklə, energetik balansını düzəltməklə və enerji seansıyla sağalda bilərik. Bundan sonra 7-ci çakramız taç çakrası gəlir. Taç çakra başımızın üzərində burada yerləşir və e, demək hipofiz vəzi üzərində yerləşir və hipofiz vəzi tərəfindən qidalandırılır, yəni adenozin trifosfat turşusundan qidalandırılır əh, o da öz özlüyündə 7-ci çakramız. Beynin üst və arxa hissəsini və o nurğanı, nurğanımızı əhatə eləyir və o sadaladığım o orqanlarda olan xəstəliklərin bərpasını, hansı ki, bu sadaladığım bu çakraların enerji balansını düzəltməklə sağ alır. Bundan əlavə, əziz izləyicilərimiz, mən istərdim ki, sizlərə bəzi məlumatlar verim. Nə yaşam baxımından, məsəl üçün, nələri dinləsəniz, nə içsəniz, sizdə çakralarda açılmalar ola bilər, müəyyən qədər, ə, müəyyən qədər rahatlaşmalar ola bilər. İlkcincə bəzi insanlar deyirlər ki, məsələn, yoxlanışlardan keçirlər və onların heç bir probleminin olmadığını görürlər, yəni çap muayenələrdən keçirlər və görürlər ki, heç bir problem yoxdur. Amma bir növ ə, elə bilik ki, daxili o i enerjidən istiyi olur onlara sıxılırlar, elə bil ki onları sıxırlar. Bu da enerji partlaşışı deyirik biz ona. O enerji partlaşışında bu tip şeylərin olması normaldır. Və bu zaman nə elə mə lazımdır? Məs iki yönəmtəm, 2 bir iki fərqli-fərqli üsütəm -fərqli, e, öyrədəcəm. Daha doğrusu deyəcəm, bunu eləyin. Birincisi ən gözəli və mənim də özümün də belə daha çox istifadə etdiyim metodlardan biridir. Bu enerji partlayışı yaşadığınız an ən gözəl. Əgər ətrafınızda bir insan yoxdursa, onun enerjini idarə etməyə bacarmırsınızsa, yəni mən bacarıram, insanlar ötürürəm. Bacarmayan insanlar isə əlləri ilə ağaclara toxunmaqla, yaxud ağacı qucaqlamaqla, anlarını ağaca dayamaqla, bədənlərinin enerjisinin sakit ağacı axıb getdiyini hissələsinlər. Təsəvvür eləsin və yavaş-yavaş bunun düzəldiyini görəcəklər çünki həqiqətən də enerjini ötürəcəklər. Bundan sonra digər metod isə ayaqlarını, yəni ayaqyalın şəkildə torpaq üzərində yeriyərək, ayaqlarını bir qədər sağa-sola bünövələ eşib torpağa ayaqlarını torpağa basdırmaqlarını, yəni belə torpağın üstünə salmaqlarını məsləhət görürəm. Müəyyən bir müddət, 5 dəqiqə, 10 dəqiqə o formada qalmaqları məsləhətlidir. Əziz izləyicilər, eyni zamanda mən sizə Ə e, bayaq çəkilişimizdə belə bir sual eşitdik ki, hansı dualar bizi neqativ enerjilərdən qoruya bilər və yaxud biz necə etməliyik neqativ enerjilərdən qorunmaq üçün? E, Qurban olmam Allahın və onun böyüklüyünə siz ən gözəli gündəlik olaraq Nas, İhlas, Fələq, Ayətül Kürsi kimi duaları, İsmi Əzəmi, Atil Vatil dualarını səhifə oxuyun. Atil-batil duasını isə çalışın 7 dəfə oxuyub suya üfürün və sonra onu için. Bunu bəylərimiz eləsələr, yəni hər evdə bir bəy eləsə, öz xanımına, öz övladlarına versə daha yaxşı olar. Xanım da eləsə olar, problem yoxdur, ancaq bunu bəyn etməyi daha yaxşı, çünki kişilərin enerjisi xanımların enerjisindən daha üstündür. Eee, bundan əlavə özümüzü neqativ enerjilərdən necə qoruya bilərik? Bunla bağlı yəni bir qədər sizə məlumat verim. <coughs> Demək, özümüzü neqativ enerjidən qorumaq üçün əziz izləyicilər. İlk öncə özünüzü tam relax və sakit formada təsəvvür eləyin. Özünüzü qaranlıqda və bir boşluqda hesab eləyin və yavaş-yavaş sizin bədəninizin enerjisinin həmin o qaranlığı işıqlandırdığını təsəvvür edin. Məsələn, birinci dəfə bu və ya müddət çəkə bilər. 5 saniyə, 10 saniyə bu ola bilər. Və o 5-10 saniyədə siz bir 10%, 15%, bəlkə də 5%, cüzi birin faizdə öz enerjinizi hiss eləyə bilərsiniz. Yəni gözünüzü yumduğunuzda, o relax formaya keçdiyinizdə, o ə, qaranlıqda öz bədəninizin enerjisinin işıqlanmağını təxminən 10-15% hiss eləyə bilərsiniz. Bunun üzərində məşq eləyərək fayz artırmalıq lazımdır və enerjimizi gücləndirmək lazımdır. Enerji gücləndikdən sonra biz nə edirik? Avtomatik olaraq başlayırıq enerji e demək qorumalara. Adi belə bir şey öyrədəcəm sizə efir qarşısında, yəni kamera qarşısından. Əllərimi görürsüz? Əllər çiyin məsafəsində aralıq tutulur. Və yavaş-yavaş bu formada gətirirsiniz bir-birinizə. Yəni bir-birinə yaxınlaşdırırsınız. Bu yaxınlaşmanı eləyəndə, yəni bu hərəkəti eləyəndə əllərinizin arasında isinmə baş verəcəyini, ondan sonra ö, demək əlinizin bir növlərin itələndiyini hiss edəcəksiz. Qabağa parsama geri itələnir. Bunu yavaş-yavaş hiss eləyə bilərsiniz. Beləliklə yavaş-yavaş, yavaş-yavaş əlinizi yaxınlaşdırırsınız və buna kvantum enerjisi, yəni bədənimizin bioenerji sahəsini idarə etməyi yavaş-yavaş öyrənə bilərsiz. Və bunu mütəmadi olaraq təkrarlayırsınız ta ki o əlimizdəki o istiliyi, o enerjini hiss eləyənə qədər. İnşallah Allahın izniylə növbəti yayımımızda, növbəti çıxışımızda mən bu siyasəti, yəni bu əlimizin enerjisini hiss elədikdən sonra nə eləmək lazımdır, bunu öyrədəcəm sizə ki, yəni onu bədərimizə necə özümüz özümüzün bədərimizin energetik olaraq, enerji olaraq bədənimizi blokajlıyaq, yəni bloklayaq ki, o energetik qalxanımızı yaradaq ki, bizə hər hansısa bir neqativ enerji təsir eləməsin. Ya da ki, hər hansısa bir e, cahi dügərinin, baxıcının, görücünün, falçının, cinlərinin elədigi hər hansı bir neqativ əməl bizə təsir etməsin və da, ki, hər yerdə kənansə biri insanın göz nəfsi bizi tutmasın, nəzərinizi tutmasın, e, ah haləsi bizi tutmasın. Elə öz özümüzün də belə o neqativ enerjimiz. Bəzən insan öz özünə də neqativ enerji e, sahib eləyə bilər. Bu qorxudan ola bilər, sevincdən ola bilər. Bunlar bizə təsir etməsin deyə növbəti inşallah növbəti dəfə öz e, yayımımızda mən bunu sizə bildirəcəyəm və yavaş-yavaş sizləri bu sahə üzrə maarifləndirəcəyəm ki, necə enerjinizi idarə edə bilərsiniz. Gələn görüşlərinədik.